Tanınmış aparıcı Lalə Əlmuxtarova sosial mediya hesabında yeni paylaşım edib. Onun paylaşımında 1 il öncə faciəvi şəkildə oğlunu itirən müğənnini İbrahim Borçalının görüntüləri əks olunub. Oğul dərdindən qocalan İbrahim Borçalının fotoqrafları izləyicilər tərəfindən ürək ağrısı ilə qarşılanıb, hər kəs ona başsağlığı verib və səbir diləyib. Qeyd edək ki, İbrahim Borçalının oğlu 1 il öncə Gürcüstanda faciəvi şəkildə vəfat edib.